kayıtları baş tazı bilen milletim. Bir gün ölüp əksinə hər gün dirilən milletim. Sanmayan əfsanədir, dastandır, hekayətdir bu. Yazdığım 11 şəhid haqqında həqiqətdir bu. Tarixi imzasını atıb Qarabağın azadlığı. Şəhidlər hesabınadır xalqımızın şadlığı. Körpə uşaqlarda bu gün qoşulub həmin sevincə. Biz bu sevincin dəyərin bilməliyik ölüncə. 2016-cı ilin apreli ağır oldu. Qəhrəman əskərlərimiz cəbhədə hazır oldu. Qalmadı saqqallara bir meydan əmin döyüşdə. Şir kimi döyüşürdü bizim nurlan əmin döyüşdə. Düşmana sağlıqda qanıq durdu rəşadət ilə. Yumsa da gözlərini zəfər çaldı şəhadət ilə. 2020-ci ilin axırı gəldi çatdı. İntiqam əskərli də məqsədinə yönəldi çatdı. Həm birləşim fəxridir, həm yurdum Azərbaycanın. Ata ana bir qardaşıdır əskərli nurlanın. Erməni daşnaqlarının saldı anasını dərdə. Ölsə də qan qardaşının qoymadı qarnı yerdə. Rəhbər əmir verdi, ikidlər döyüşə başladı. Növbə Fərhəd oğlu Əliyev bala qardaşdadır. Üç bacının yadigarı çəkdi vətən qeyrəti. Hadrutu azad eləyərək qazanıbdır rəhməti. Biz bala qardaş kimi oğlanlar itirdik belə. Ruhu səmalarda gəzir sağ o ölmək belə. Allah o qardaşımıza ehsan eləyib cənnəti. Tarix onun müqəddəs olduğunu unutmaz qəti. Qızlağacın qəhrəmanı kimdir çıxartmayaqdan. Masallı fəxri ilə danışsın babayev cavaddan. Könüllü getmişdi vətənin keşiyin çəkməyə. Bayrağın uğrunda şəhid olmağa qan tökməyə. Cavad kimi oğlanı heç vaxtı unutmarıq biz. Talışların fəxridir xatirəsi bizim üçün əziz. İndi barəsində danışdıq Mecidin kədsisi. Əliyev Əlsa vətənin qürərli xidmətçisi. O yüzü də tarix yazıb hadrutda cıdır dizində. Müjdəsi cənnətdə şəhidin gül açır üzündə. Biz yenilmərik rəqibə möhkəm iradəmiz var. Çünki leytinant Əli Mərdan qulu zadəmiz var. O yetdi doymaqda doldu Qarabağda getdi. Masallı torpağı şəhidimizlə iftixar etdi. O baş leytinant olub ordumuza fəxarət verib. Mərdliyi xalqın icid əskərinə cəsarət verib. Naxçıvanın yetirməsi doğma yurduna bağlı. Tarixi ad qoydu Məmmədov zaman abidoğlu. Savaş kimi xidmət edib xüsusi təyinatda. Nadir olur məncə bu cür hadisələr dayaqda. Şuşada qəhrəmancasına yaralı yaralı döyüşdü. Köksünə qan ilə vətən yazdı tarixə düşdü. Soyadı Həsənov adı Elməhdin olan qəhrəman. Saf təmiz eşqi ilə verdi torpağın uğrunda can. O bizi məhk olunmuş ürəkdə qan yaddaşımızdı. Şah taxtın şəhidi snayperçi qardaşımızdı. Şəhidlər cənnət qoxusun bəxş edib bizlərə. Tağıyev Azərin dəyərindən danışım sizlərə. O da şəhid oldu Şuşa uğrunda gedən döyüşdə. Lərzəyə gətirib nəsə düşmanı həmən döyüşdə. Füzulu azad olunan yerdə həmən məkanda. Nəsirov elçin erməninin qanını döşdüyü anda. Xalqına millətinə oxutdurdu zəfər nəğməsi. Kəşfiyyat əskərinin o gün ailəmə yayılıb səsi. Oldu şəhid qeyrəti vicdanı təmiz qardaşım. Bir od vırdı canıma canımdan əziz qardaşım. Sonda şəhadət qədəhin göylərə qaldırdı o. Xalqına millətinə zəfər nəğməsi saldırdı o. Kəmən yalsın oğlu da var idi evin tək oğlu. O gün onun da ruhu qanaqlandı xudaya doğru. Yalsın əmi ona maşın almışdı heyif minmədi. Dərdi gəmi ağrısı mahkəm atanın dinmədi. Kəmən cəsarətini şəhidliklə subut eylədi. Aləm onun ruhu qarşısında sükut eylədi. Üç ayın əskərində qeyrət belə olmalı idi. Mübarizin qoyduğu vəhdət belə olmalı idi. Şanlı və şöhrətli diyarın igid oğlanları. Qovdu rezil düşmanı boş qoymadı meydanları. Cənnətə sorğusuz gedir məhşərə qalmır şəhid. Bayraq uzaldıqca o yaşır unudulmur şəhid. Bayraq uzaldıqca
Çok sağ olun, var olun.